bəhrələnməliyəm. Başlayırsan həmin o dəyərsiz dünyaya bu baxımdan əhəmiyyətli yanaşmağa. Bir Subhanallah fərqi orada, birinin artıq Subhanallah deməyinin fərqi yüz illərlə məsafədir. Çünki geniş aləmdir ora. Orada fərqlər də genişdir. Bir Subhanallah birindən qabaqdasansa, mənzilləriniz arasında yüz illərlə fasilə yaranır. Bax, bu inanc insanı aktivləşdirir. Deyirlər, qərblilər aktivdir, müsəlmanlar ölü. Çünki axirət inancının ancaq dünyanın əhəmiyyətsiz hissəsi izah olunub. Amma bu baxımdan baxmayıblar ki, burada hər şey əlli olunur. Mən gərək hər an qədrini bilim, fəaliyyətdə olun. İmam Sadiq Aleyhisselam buyurur ki, Allaha bəndə olan adamın bir saniyəsi boş keçmir, dayanmadan fəaliyyətdədir. Çünki bilir ki, hər saniyə yüksəliş imkanıdır. İçində əyləncə də var. Əyləncə də var. O deməkdir, həmişə işləyir. Əyləncə də nə üçündür burada? Yenə də həmin hədəflə əlaqələndirilir. Biraz dincimizi alaq ki, yolu yenə gedək. Əyləncə də olur yolun tərkib hissəsi. 20 dəqiqə, 1 saat oturaq deyək, gülək. Cənnətdə bir yer qərar veriblər. Adı Darul Fərəhdir. Darul Fərəh yəni sevinc evi. Şadlıq evi. Şadlıq evi kimlər üçündür? O kəslər üçün ki, başqalarını sevindiriblər, şad ediblər. Onda zarafat da yaxşı olur. Deyəsən, güləsən, həddində, qaydasında. İki günü bir-birinə bərabər olan adam məlundur bizim Peyğəmbərimiz Əhl-i Beyt buyurur. İki günü bir-birinə bərabər olan adam lənətliydi. Bu qədər önəm verir inkişafa. Hər saniyon inkişaf olsun. Həyatın hər saniyəsi, hər anı ayrıca ucalmaq imkanıdır. Ayrıca yüksəlmək imkanıdır. Onda həyat müsabiqəyə çevrilir. Olur əyləncəli bir oyun. Sənin axirətdəki evin, İmam Hüseynin evi ilə məsafəsi nə qədərdir? Heç vaxt da düşünürsən. Bu dünyada müəyyən olunur. Canın çıxandan sonra o mənzillər arasında fasilə yaxınlaşa bilməyəcək. Yaxınlaşması mümkün deyil. Məsafəni heç nə eləyib yaxınlaşdıra bilməyəcəksən. Nə qədər buradasan bunun fikrində ol. Bəli, bu baxımdan dünya çox önəmli yerdir, çox əhəmiyyətli yerdir. Bu dünyanın hər bir məhdudiyyəti səni inkişaf elətdirir. Sənin mənzilini artırır. Futboldan ki, sən dəfə misal çəkdim. Futbolisti, məsələn, indi adını çəkəkdən hansısa, məsələn, məşhurları kimdir, məsələn, Messidir, məsələn, Ronaldadır, flankəsdir. Bunları bu həddə çatdıran nədir? Məhdudiyyət. O məhdudiyyət, hər ədə bir dənə top olsa, oyunçuluq məharəti üzə çıxmaz. Hər tərəf qapı olsa, oyunçuluq məharəti olmaz, üzə çıxmaz. Bütün bu məhdudiyyətlərdir ki, onun içində olan o oyunçuluq potensialını reallaşdırır, həyata keçirir, inkişaf etdirir. Həyata da baxışın belə olsa, dünyadakı məhdudiyyətlərin hər biri sənin oradakı mənzildə yüksəlişmə səbəb olur. Elə baxsan, başqa cür yaşayarsan. İki nəfərdir görürsən, biri ilə obrisinin arasında 100 min il fasilə var. Nə üçün bu salavat çox deyərdir məsələn? Məsələn deyirəm. Fasilələr belə olur. Ora ki, geniş aləmdir, bir salavat fərqi mənzili çox qabağa aparır. Çox qabağa aparır, ayırır adamları bir-birindən. Dünyada belədir, ikisini də doktorluq dissertasiyası müdafiə edib, ikisi də alimdir, ikisi də eyni dərəcədədir. Amma axirətdə belə deyil. Bir fəndən biri bir qədər zəif olubsa, məsafə gəlir olur nə qədər adamların arasında. 100 min illik məsafə olur. Oradakı fərqlər fantastikdir, çünki geniş aləmdir. Buradakı fərqlər nə qədərdir? Birinin biraz pulu çoxdur, birinin evi biraz yuxardadır, birinin evi biraz aşağıdadır, birinin evi falan belədir də bu cür fərqlər belədir.
Bir tane misal deyim sizə, buna diqqətlə qulaq asın. Keçmişdə demişəm, kim mənə baxıbsa, gəlibsə onu xatırlayır. Yuxudur. Amma kəramət falan deyil bir baxımdan götürəndə. Bəzən yuxular danışılır çox və su istifadələr olunur. O qədər yuxuda imam zaman görüb, gəlib mənə xəbər gətirənlər olub ki, görmüşəm ki, ağlı çaşıb yazığın. Ağlı çaşıb və necə deyim, gəlib İmam Zaman adından tövsiyə. Bir alim dedi ki, İmam Zaman ağanı görüb eləsin, mənə de ki, mənə birbaşa özü gəlsin desin. Mən elçi ilə filandan söz eşitmirəm. Gündə bir elçi göndərməsin, zarafat eləyirdi belə. Yuxu filandan çox danışmaq yaxşıdır. Bəzi yuxular var ki, yuxu olduğunu inkar eləsən belə, ki, olmayıb belə bir şey. Yenə də həqiqət yerində qalır. Bu bir. İkincisi də ki, görsənir, düppədüz sözü də bu həqiqət. Bir alimdir, bunu danışır. Deyir ki, üç dostum vardı, üçü də şəhid olmuşdu. Üç dostum vardı, üçü də şəhid olmuşdu. Yatdım, yuxuda gördüm ikisini. Gördüm ikisi bir yerdədir. Biri yoxdur yanlarında. Deyir, dedim ki, bəs üçünüz də dost idiniz. İkisi bir yerdədir, biri siz 201 yerdə, o biri hanı bəs, dedi, o çox yuxarıdadır. Üçü də şəhiddir, o da çox yuxarıdadır. Deyir, dedim, niyə, nə səbəbdən yuxarıdadır? Deyir, dedi ki, deyə bilmərəm. Deyir, israr elədim, dedi ki, iki rikət namaz qılıb falan əməl eləyərsən, sonra bunun cavabını həzm eləmək, yəni imkanı olar, izah eləyə bilərəm sən. Deyir, yuxudan durdum. Gecənin bir aləmi, bu nə yuxuydu, bu nə idi? Durdum, düdüyə əməl elədim. Elədim, yatdım, yenə gəldi yuxuma. Soruşdum ki, bəs o filan şəhid hardadır, dostuz? Dedi, çox yuxardadır. Niyə görə cavabımı, indi verə bilərəm cavabını. Ona görə ki, deyir, biz tələbəlik illərində iki ay, iki ay filan alimin, alim deyək, məsələn, ziyalı deyək, kim deyək, təsirinə düşdü, onda batıl fikirləri var idi. İki ay onun fikirlərinin təsirinə düşdü, sonra ondan ayrıldıq, bu düşmədi onun təsirinə. Bu qədər məsafədir ki, indi gəlib burada axirətdə 100 milyardlarla il fasiləmiz var ki, bərpa eləyəməyəcək onu heç vaxt. Belə oldu. Dünyada kiminlənsən, kimin arxasıza gedirsən, kimin sözünü həzm eləyirsən, hamısının təsiri var. Hamısının təsiri var. Öyle belə zarafat məsələ deyil. Deyil, kimi dinləyirsən, kime qulaq assan, ona ibadət edirsən elə bil. Yəni, düzgün seçim elə. Haradasan, hansı, kimlərlənsən, hamısı təsir eləyir, hamısı. Mənzülüvə təsir eləyir. Tərəzi çox dəqiqdir. Dəqiq hesab kitabdır. Dünya çox əhəmiyyətlidir, bəli. Ni'məl avun əd-dünya aləl axirə. Deyir, dünya axirət üçün çox gözəl bir yardımçıdır. Çox önəmlidir. Hədislər deyərəm sizə ki, hər saniyəvi qənimət bil. Hər saniyə bir pilli ola bilər, yüksəliş imkanıdır. Hər saniyə, həyatın hər anı. Önəmli bir buranı. Ona görə deyir, ölüm istəmək olmaz. Ölüm istəmək. Çünki sənə fürsətdir, yaşadıqca fürsətdir. Hər saniyə fürsətdir. Mən Allahla görüşmək istəyirəm. İstə Allahla görüşmək, amma vaxtını qoy özü müəyyən eləsin. Nə zamanını ona həval elə. Özü müəyyən eləsin. Sən yaşamaq istə, uzun və bərəkətli ömür istə özün üçün. Nə üçün? Çünki hər bir anı sənin üçün yüksəliş imkanıdır, fürsətdir. Niyə görə bu fürsət tez kəsilsin? Ona görə İmam Səccad əleyhissalam imamdır da, duası da ağıllı duadır. Deyir, İlahi, məni o vaxta qədər yaşat ki, ömrüm sənə itaətdə keçir. Elə ki, ömrüm şeytanın otlağına çevrildi, ondan bir gün qabaq canım aldı. Bəli, itaətdə keçən ömürdürsə, hər saniyəsi qənimətdirsə, qoy elə çox yaşayım. Ona görə deyir, ölüm arzulamayın, ölüm istəməyin. İstisna ölüm var ki, ölüm də deyil, o şəhadətdir, şəhidliyidir. Niyə görə şəhidlik istəmək olar? Həmin məntiqdən izah eləyim və sözümü bitirim. Bizim bax, hər söhbətimiz şəhidlərimizin bərəkətindəndir. Niyə görə şəhid ölümü istəmək olar, şəhadət istəmək olar? Ona görə ki, mən bundan sonra yaşayacaqdım nə qədər? 70 il, məsələn. 70 ildə nə qədər inkişaf eləyəcəkdim, hər saniyəmdən istifadə eləsəydim filan qədər. Şəhadət sənə onu elə həmin anda verir.
Şəhadət zəhmətsiz o zirvəni fəth eləməkdir. Da yaşamadan. Ona görə şəhadət istəmək istisnadır. Amma ölümü yox. Hər saniyədə sən nə qədər inkişaf eləyə bilərdin, niyə ölüm istəyirsən? Amma şəhadət deyir, nə qədər inkişaf eləyəcəkdin filan qədər. Yaxşı, nə qədər yaşasaydın? 100 il. İndi neçə yaşın var? 20 yaş. Hamısını. Elə bil ki, 100 il yaşadın, hər saniyə öndən bəhrələndin. 20 yaşında sən o yerə getdin, çatdın. Ona görə şəhidlik istəmək məntiqlidir. Məntiq var şəhadət istəyində. Adam bir şey düşünsün, arzulasın gərək. Düşünüb arzulasın. Şəhidlər belədir, bax. Şəhidlər düşünüb qərara gəliblər ki, mən seçirəm bunu. Ağıllı fikirdir bu. Şəhidlik daha ağıllı fikirdir. Şəhidlər İmam Hüseynin yanında olacaq. 1000 ildə yaşasan, çətin sən gedib ora çıxasın. 1000 ildə yaşasan. Ona görə bir il alim yatmır, gecələri əhyə saxlayır, şəhadət istəyir. Adam düşünüb nəticəyə gələndə ki, doğrudan da ağıllısı budur.